Herkese salam Triginta Septim kanalında The Last of Us Part 1 seriyasına devam edirik. Oyun seriyasının sponsor Kral Games. Elbette ki heçinə değişmir. Kral Games PlayStation bir anlıq baga düşdüm. PlayStation oyunları alabileceğiniz online mağazadır. Yazırsınız, istediğiniz üsulla ödüyorsunuz, istediğiniz oyunu alırsınız. Zəmanətli şekilde, bəli. Getuğu. Belki maşınlarda zatlarda atsıla nəsə ola. Oo, nə qəşəng şəhərdir bura. Və bu qapı açılan qapılara oxşuyur, amma nəsə açılmayacaq. Təbii ki, çünki oyunda heç yerdə maşın qapısı açılmır. Bir de gətirib burada risk açılmayacaq o da. Bu nədir? Skelet. Kimsə balaca eviymiş ki bura. Oo, qəşəng. Takviyem var 90. Gözlə. Bunu da götür, bunu da götür, bunu da götür. Burada əməli başlı kiminsə eviymiş, sonra ölüb. Çox maraqlıdır niyə? Bu nədir? Şəkil. Nə şəkildir bu? Aha, bir ailə, iki uşaq, ata və ana. Tərs çevir. Forgive us. Oku. Bizi bağışla. Diyan. Bizi bağışda və bu qara paltardır. Shortikdir. Bir də deyəsən qadın paltara. Bilmir, qadın sümüydü yoxsa kişi sümüyü. Qəribədir. Tanrım. Ayda. Buna baxın. İki uşaq ərinin miydi, ya arvadının miydi? Bizi bağışda. Ayda, buna bax, özlərini öldürüblər. Yəqin arvad uşaqlarını öldürüb, sonra özünü öldürüb. Görürsünüz, burada da bir nəfər axırda deyir özünü bizi bağışda. Bu da kişi de yəqin, kişinin paltardı yəqin. Ya da ki tam tərsinə. Kişi uşaqları öldürüb. Neyse, valideynlerden biri uşağı öldürüb. Uşaqları görsən, meyitlere baxın. Uşaqları öldürüb, özünü de öldürüb. Sonra da bu nəfər adam burada gəlib, sonra özünü öldürüb. Bla. Gəlib buraya kadar ilişiblər, görüblər yemek yoxdur, kurtuluş yoxdur. Yani belə deyim. Gecə rüyamda uçuyordum. Aha, yaxşı edirdin. Evet. Belə zombi tərəfindən yilməkdənsə elə ölmək yaxşıdır. Boş ver, aptalca bir şeydir. Bilmək olmur da dönüşəndən sonra nə olursam. Oha. Belə bir şey biz əvvəlki bölümlərin birində də görmüşdük də. Görmüşdük yadınızda. Zombilər qapıdaydı. Xilas eləyən olmadı. Özlərini uşaqları öldürdü maçetə ilə. Sonra da özünü öldürdü. Tam belə. Nəsə yaman sakitçilikdi. Xoşuma gəlmir. Sakitliği olanda yaxşı olmur axırı. Ya tık tık eləyənlər olur, ya dırt dırt eləyənlər olur, amma yani nəsə eləyənlər olur. Gəlimdən baxaq görə buralarda loot var mı? Adətən belə gizli yerlərdə qoyurlar lootları. Dedim belki buralarda loot sad var. Taxta, maşın, nə gündədir ala yollar, nə gündədir buralar. Buralar var, şimdi niye bugünə düşüb? Yok, buralarda hiç loot falan yoktu. Bir tane bu tarafa baxaq. Bəzən mən daha bərk qaça bilərəm. Mən niyə belə şey kimi, rəxit kimi qaçıram? Ha, buralarda da işinə yoxdur. Burada çıxmaq olmur. Ha, oradan tullanmaq olsaydı təcrübəli olardı əslində. Neyse, gedək. Hop! Oradan gəldi. Başka bir şehir. Boş bir karantina bölgesi daha. Aa, Fedra, durun Fedra. Özel karantina bölgesine girirsiniz. Mikotoksin 4. seviye önlem protokoller. Aha, ok. Buralarda demelidir şey var. Dvijenya var. Göbelek dvijenyası. Bu ne deyir? Bu da ev kimi bir şeydi. Balaca ama. Neyse, deyir oralarda karantin zonası falan. Apasınız at. Maşınların üstünden gideceğim. Məlum məsələ ama... Bunun içində nəsə var elə bil.
Yox, bunun içində də heç nə yoxdur. Nəm dedim, bəlkə var. Işıq, özdə işıq da elə satır ki, bura. Elə bil, burada nəsə var. Yaxınlaşsan ki, heç nə yoxdur. Özdə mırt daşıyor səndən işıq. Çıx bunun üstünə. Buradan bura, bunun üstünə. Göz attım, nəyə? Ateş böcəyinin bahsettiği hastane. Aha. Hadi evlat. Tankaza da bax. Burası da buralar yaman sakitlikdi. Niyə? Buralar niyə belə sakitlikdi? Astanovkada dedim, bəlkə ateş böcəyinin nəyisə ola. Əslində bilmirəm bu dəqiqə biz oyunun hansı hissəsindəyik. Yəni, axıra yaxınıq mı, yoxsa elə lap sonuncu fəsildəyik mi? Heç bir fikrim yoxdur. Ola bilər ki, yəni, sona yaxınlaşırıq. Bu nə daha bağlayıblar Fedra. Adamların qapılarını prosto bağlayırmışlar ki, ölündə içərdə yəni. Nə göndədi, ala buralar. Nədir bu? Logan James otobüs durağı, yaxşı. Belki buradan geçebiliriz. Keçməyinə keçə biliriz, amma qaranlıq falan söhbətləri var. Zombi zat da belə elə düşünürmüş. Düşünürmüş ki, adamlardan kimsə buradan keçə bilər bəlkə. Gəl bir yana quru quraq görək, harada nə var. Təbii ki, ora keçmək olmayacaq. Buralarda nə var? Oh! Kimisə şkafında eşyaları. Başqa artıran var? Yox. Qəşən yerə loot qoyublar, deyim sizə. Şkaf birəmiz. Gözlənilən idi. Bax, burada da elə... Nə var? Bu nədir? Bundan yoxumdur. Bunda doludur daha doğrusu. Nə düzəldə bilərəm? Dibinə qədər... Ha, bir dənə çakı düzəltməliyəm. Qapı açmışdım axı. Burada çakı uzmanı... O, 100-cü səviyyə. İstədiyim şey aça bilərəm. Azami sağlıq ümumi canını doldurur. Çak uzman eləyik. Bu çakılar, o takırdayanların əlindən daha rahat şəkildə xilas ola bilək. Şu mərdiveni kullanabiliriz. Aha, nərdivan var burada. Yaxşı qızı çıxaracaq, nərdivanı aşağı salacaq. Ok. Sən iyi misin? Evet. Nə olub, Asa? Şey, bugün fazla sessiz gibisin de. Aha, bence de. Kusura bakma. Öylesine. Tamam. Başa düştüm. Kız yan böyük stres yaşayıp da kıza təcavüz eləmək istəyirdilər, yemək istəyirdilər, yəni nələr eləmək istəmirdilər, indi bilmirəm nə nələr. O, not. Gözlə, notu götür görüm. Bu kimdir? Okum. Lucia, karantina bölgəsinə varmaya başardıq. Səni aramaq istədim, amma şehirdəki tüm telefon hatları çökmüş. Bölgə arasında mektub iletə biləcəklər söylədilər, amma sana ulaşması möhtərəmən 1-2 haftaya bulur. Moralimiz yerində çox şükür. Hannanın dilindən düşmüyorsun. Səni çox izlədi. Bu qiyamətin ortasını sərgilədiyi ağırbaşlıq. Benim şarşıya doğrusu, duysula babam benim şahsanım. Çox zaman beni rahatlığına oluyor. Onu çox iyi yetişdirmişsiniz. Umarım sizin tarafta da hər şey yolundadır və səsinə çox yaxında duyarım. Sevgilərimlə qarahım. O zamanlar farkında deyildik. Məncə də farkında deyildik. Nə idi xəstəlik? Burada elə bil nəsə parıldayır, yox. Belə baxanda fisyonda heç nə yoxdur, hə? Bir dənə buralardır. Buralarda nə ola bilər ki? Belə gəzməyin, fırlamağın mənası var, bir şey. Bəlkə künçlərdə nəsə gizlədiblər. Amma burada da kimsə ölüb. Bildiyin elə öldükləri yerdə də qalıblar. Və yeməyiblər. Deməli, zombi yoxdur buralarda. Bəlkə də var, amma sonradan yaranıb. Zombi belə özünə hörmət edir, köhnəlmiş ət yemir. Bu nədir? Bu nədir? Bu nədir? Burada gəzməkdə məqsədim ya məktub, ya da ki, loot axtarmaqdır ki, görürəm, heç nə o var, nə bu. Getdi. Gəl elə. Gək öm elə. Gəl. Hadi bakalım. Qaldırım səni. Eli. Otur qızla söhbət elə də. Görmüsən qız morali bozulur. Eli. Nə var? Mərdivən. Hadi gəl. Peki. O nə səsdir elə?
Her kızla söhbət elə də nə normal. Aha. O nə səs də orada. Qız o deyil ha bugün. Belə heç həvəsli görünmür. Yəni də mən də yeməyə zorlamağa çalışsaydılar, yəni mən də həvəsli görünməzdim. Yox artıq. Nə oldu? Nə oldu? Eli! Eli! Az nə oldu? Dən gözləyəm qıza nə oldu? Qız nəyə baxır? Məncə mənzərə zad gördü, xoşuna gəldi. Bunu görmən lazım. Nə oldu? Az səbirli ol da gözdə qoy bir baxım görüm loot var, yox. Nəsə çıx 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 eləyir eşdiniz. Düzdür, çərkə səsinə oxşadı, bəlkə çərkə deyilə. Üst eli yaman qaçdı qabağa. Və mahnı yaxşı mahnıdır. Ola bilər ki, pis şey görmədi, yaxşı şey gördü. Nə gördün ki az burada? Nə gördü ki burada? Heç nə yoxdur axı burada. Az nəyə görsən? Zürafə! Ala zürafə! Abi, inanmıyorum ya. Sən o zürafə! Hara getdi bu? Ala mən də inanmıram. Zürafə nə gəzir burada? Dən az sən dayan, deyəm, zürafə çox önəmli deyil, zürafə loot deyil. Hadi, acələ et. O ne öylə? Allah zürafə, zürafələr. Ay ya Allah, insanlar yoxdur deyə, özlə zoopaktan yəqin çıxıblar, burada yaşayırlar rahat. Xəstəlik də bunlara toxunmur, çox maraqlıdır, niyə? Mən həqiqətən maraqlıdır, niyə insanlara toxunmadı xəstəlik buradakı? Heyvanlara da, yəni insanlara toxundu, heyvanlara niyə toxunmadı? Bildiyin zürafələr. Görüyor musun? Görürəm ha. Zürafə. Gəl sığalıyaq. Ürkütmə sakın. Merak etmə, tamam. Nə yapıyorsun? Merak etmə. Gəl sığalıyım, gəl. Gəl hadi, gəl. Desən zürafə də zombi olur. Eləyir. Yapışır boğazından. Gəl. Ay Allah. Zürafələr də çox qəribə varlıqlardır. Fikirləşir, uzun boğazlı bir dənə zebradır. Amma rəngi başqa. Gəlsən hadi, gidelim. Hey, qoşmana gərək yox. Az qaçmadan, gözlə, gözlə. Gözlə, səbir ol. Səbir ol, lootları əldən qaçırmaq olmaz. Səbir ol, səbir ol. Nəsə var buralarda? Buradan qız çıxdı, yaxşı deyən. Qız gözləyər. Mən loot axtarıram. Yoxdur loot. Getdik. Yaxşı zürafələr. Meymunları başa düşdüyümdən zürafələr belə çox qəribə gəldi əslində. Nə gəzir zürafə yəni bu burada? Belə çıxır ki, bunlarda hər şəhərdə zoopark var. Belə çıxır ki, yəni. Çox qəribədir. Nəsə var buralarda, yığa biləcəyim, yox. Şaka gibi ya. Wow, nə qədəmdilər, ala onlar. Gör, nə qəşək, özü sülh məram, sülh şəkilində yaşayırlar. Sülh içində. Yəqin zombilər həqiqətən yoxdur, olsaydılar çünki. Aşağıda bir siz nə qədər loot ola bilər, çıxıb baxmaq lazımdır. 1, 2, 3, 4, 5, 6, 7, 8, bir siz nə qədər ət var onlarda. Mən indi iqtisadi tərəfdən baxıram. Bilirsiniz, nə qədər ətdir? Xarab olmamış özə, svejə ət. Həh. Danış. Ə?
şey beklediğin gibi mi? Deyəsən bu zürafəsi istəyirdi sığalamağa, yoxsa görmək nəsə? Yoxsa yox. İyi və kötü yanları var. Amma manzara cidden efsane. Məncə də. Çox əfsanədir. Dur. Dur lootlanmaq vaxtıdır. Qapı bildim. Dən qapıya qədər baxın buralarda nə var. Aha, çömələ də bilmirəm niyə. Dizlər tutmur. Buradan gəldik. Gedək. Məncə biraz danışaq, hə? Danış məncə qızla, qız stres yaşayıb. Gitmək zorunda deyiliz. Biliyorsun, deyil mi? Yəni də. Diğer seçenek ne? Tommy'nin yanına dönmek yani. Bence artık devam etmeyelim. Yaşadığımız bunca şey. Atlattığım badireler. Yani kalabilirik de gidebilirik Tommy'nin. Hiç uğruna olamaz. Aha der yani indiyen akşam elədiyim şeyler prosta der ata bilmərəm de. Bir anlıq bizim Joel düşündü ki, bəlkə sülh içində yaşaya bilsin. İyi niyetlisin, biliyorum. Ama artık bu yoldan dönüş yok. İşimiz bitince, istediğin yere gideriz. Tamam mı? Sen olmadan bir yere gitmem. Önce işimizi halledin. Oo, Joel ağıllanıb. Görsən deyirsən, sizə çara getmərəm. Əvvəl atmağa hazır idi qızı, indi deyir sənsiz heç ara getmərəm. Buralarda bu şeylərin dəmirləri ola bilər, ateş böcəklərin, ona görə axtarıram. Yəni kim bilir bir də hardadır, kim bilir bir də neçəsi qalıb. Oh, buralarda nəsə olmalıdır. Tuvaletin içində zatda, jurnal. Bu nə jurnaldır? Ümid edirəm pis jurnal deyil. Bir çizgi roman daha buldum. Çok iyi. 9. kitap. Şu. Bu çok pis poza da durup təxmin eləmək istəmirəm burada nə qalırdı bu. Ya, ölürəmsə zat kayfla ölümdə. Yaxşı. Burada gəldik. Burada dayan. Burada tent var. Bu tentdə görən nə var burada? Spirit. Maskalar zad var çoxlu. Buralarda o ləvazimat. Bəs çoxdan bir silah düzəltmək üçün yer yoxdur. Okey, gözlə. Orada yetiş var. Gözlə, sən oranı deyirsən, yaxşı. Mən isə bir dənə burada baxmaq istəyirəm. Görün burada nə var. Hə, yox, burdan gəldik biz. Dubam ey məndə. Buralarda nə var onda başqa? Vəsü. Stolun üstündə zatda nəsə bir əşya olan oxşamır. Cəmat burada deməli nə qədər ölüb bir şey ilk o günlərdən. Oo, çoxlu loot gözlədiyim yerlər. Burada getmək olmur, amma çəri qəşək iddialı görünürdü. Gedək də yavaş yavaş. Burası keçmişi hatırlattı. Nasıl yani? Salgının hemen sonrasındaydı. Böyle bir ilk yardım alanında uyandım. Tek gördüğün şey parçalanmış ailelerdi. Bir anda bütün dünya alt üst olmuş gibiydi sanki. Sarayı kaybettikten sonra mı? Evet, o dönem. Ben sevdiğini böyle kaybetmeyi hayal edemiyorum. Her şeyi bir anda yitirmek. Başın sağ olsun Joel. Sağ ol. Teşekkürler Eli. Nihayet danışabilirler sakit şekilde. Bunu götürüp bir tane çakı düzeldik. Çakı bilmek olmur harda lazım olacak. Özellikle ne kadar lazım olacak. Her zaman yani çoxlu lazım olabilir.
Hələ də bu oyunda ən nadir tapılan resurs skoçdur da, yəni. O yerdə diskdir. Skoç qədər yəni nadir resurs yoxdur burada. Yəni skoç tapanda bir başqa cür sevinirəm. Elə bir güllə tapmışam. Divarda qanları var. Heç xoşuma gəlmir. Deməli burada zombilər var. Bəlkə. Ümid eləm sakitçilik edər bu belə axıra qədər. Oh, güllə. Yaxşı əlamət deyil. Oyun bizə güllə verirsə, deməli Dvijeniya var yaxınlarda. Neyse, belə gedək hələ ki. Buralarda nə var başqa? Oh, alətlər, götür. Bu nədir belə? Götürdüm. Oh, nailiyyət verdi. Seviyyə təchizatlar, şərpsa. Vəsio, başa düşdüm. Ən sonuncu aləti götürdüm. Ona görə nailiyyət verdi mənə. Qəşəng. Nə belə çıxır ki, əgər bu sonuncudursa, finala yaxınlaşmışıq. Nə qədəm yaxınıq bilmirəm düzdür, amma yaxınlaşmışıq faktı odur. Yoxdur burada başqa loot. Gedək. Bu, buradakı qanları deyirəm, baxın. Bax, qan, izlər, divar. Karantin bölgəsidir, yəni nə gözləyirəm. Buradan belə, burada nə var? Bu heç, bu qapı bağlıdır burada. Tulka götürə ehtimala qarşı qoydursun. Bilmək olmur, harada lazım ola bilər. Bir dənə də şey olsa, stanok olsa, bu nədir, federal alətə müzadilə örgütü. Bir dənə də yeri olsa, şey üçün, silahı gücləndirmək üçün, çox mükəmməl olar. Çünki şeyi verdi mənə bu. İncənəz bu haqda danışırdım və gördüyünüz kimi bax stanok verdi burada silahı gücləndirmək üçün. Bu nədir? Quarantine station, burada evakuasiya. Burada supply yoxdur, yəni əşyalar yoxdur. Şimal hospital, başa düşdüm. Göstərir ki, sağ tərəfdən gedin. Bunu ver, bunu ver. Bu da lazımdır. Güllə də ver. Bıçaq da ver. Yerdə çukurun işarəsini oxşar işarə gördüm. Siz də elə bildim o da sonra gördüm, yox o deyil. Hadi bakalım. Məncə, hadi bakalım. Deməli, nə qədən varımdı? 140. 140. Burada hər şeyi doldurmuşam. İkinci kılıf eləyə bilərəm. Burada hər şeyi doldurmamışam. Burada da vabşə doldurmamışam. Burada dəlimə və güc. Burada təpimə, mənzil, silah dolu. Bura nədir? Gerimə hızı. Silah mənzilini artırır. Mənzil məsafət yəqinə. Məsafət isə yaxşıdır, lazımlı şeydir. Hətta 1000 də eləyə bilərəm. Hızlı çəkməni sağlar, dəyən, gözlə. Gözlə, hər silahdan biraz. Bu nə verir? Silahın ateşləyici mərmə, silahın daha çox hasar. Şarjör kapasitəsi. Bu lazımdır. Daha çox güllə atmaq olsun bir dəfəyə. Bu bəzən bizi xilas eləyə bilər. Ay da, buna çatmırıca. Hasar. Ucduğunu dəyişirik. Ya arxasındakı mexanizmi? Mexanizmi. Qəşəng. Qalır bir dənə o, bir də o. Yox, day qutardı, heç nəyimiz yoxdur. Artıra bilmirik. Düzdür, buna var, çox silah artırmalıyıq. Hələ buna, sonra nə bilim o birisinə. Tərp məsəl üçün oxatanın. O xatan dediyim, yayın təpmə hızını artırmaq lazımdır. O nişan alma hızını. Bu nədir, hə bu heç. O idi. Nəsə, gedək hələ ki. Hələ ki, idealdan, no, ideala yaxındır silahlarımız. Bəs, buradan ara getməliyik. Burada yol göstərir. Burada küncdə ləvazimata oxşar şeylər var, amma sən deyim, ləvazimat deyilmiş. Mənə bu dəqiqə maraqlı da hansı tərəfə getməliyik.
Güvenliği müdahilə birimiydi, yani onu bildim. Buralara girə bilmirəm, bağlıdır buralar. Pisio da, onu da buralarda hər şey elədik. Sol və sağ. Buranın içində getməliyim, məncə. Burayım. Şey, Joel, sana bir şey vereceğim. Ne? Ne verirsem ona? İşte. Al. Maria göstermişti ve ben... Maria kimdi? Ben de çaldım. Neyi çaldın? Umarım kızmazsın. Neyi uğurram sen? Aa, kızının şekli. Cani. Ne kadar çabalarsan çabala. Geçmişinden kaçamıyorsun. Məlum məsələ. Sağ ol, Eli. Dəyməz, Burad. Getdik. Nəhayət Joel özünə gəlməyə başladı. Yəni, keçmişi bıraxmağa başladı. Əvvəl axı götürə bilmirdi, dözə bilmirdi. Bəlkü, vabşi, ətdi, zatdı buna bax. Saçdı o. Uzun hə, saçları da qalıb başımda. Buradan belə çıxmalıyıq, hə? Burada tanklar olubsa, deməli döyüşlər də olub. O nə səs idi, çıxartdım. Qoca kişi səsi. Aha, o nədir? Bir anlıq şıx saldı, elə bildim nəsə var. Sevinmişdim ki, o nişangah tapdım. Mən belə başa düşdüm ki, hər səviyyədə o işarədən var. Hər səviyyə dediyim, hər fəsildə. Və oyun bizə çoxlu silah sursatı verir. Mənə heç xoş deyil bu söhbət. Belə çıxır ki, burada nəsə pox-poxu qarışacaq. Aha, sol və sağ. Burada nəsə yazı yoxdur, yox. Onun üstündə heç nə yoxdur, buralarda heç nə yoxdur. Onda sol-sağ tərəfə gedirik. Və xəritədə göstərdiyi kimi deyəsən, hə? Sağ tərəf. Ayda, xoşuma gəlmir qaranlıq. Gedək zombilərlə qırışaq heç nə. Çünki burada zombi olmamış olmaz. Bu kez farklı olacaq. Hissediyorum. Nasıl yani? Ateş böcekleri orada olacaq. Eminim. Ey sən öl. Mən heç əmin deyiləm açığı desəm, amma yenə də gedək görək. Mən hələ heç bir fikrim yoxdur nə gözləmiyorlar buradan. Mən elə poxa baxmaq üçün gəldim də heç nə. Gedək ki, yatmış zombilər gözləyir bizi burada. Aha. Çıxdın mı? Gəl indi buradan düşə aşağı. Salamat sanas. Gəl bir dənə bu div künstləri baxaq görək nəsə var mı loot. Çox qəşəng balta var, amma balta məndə artıq var, prosta istifadə eləməmişəm deyə. Bəlkə eli sən götürəsən, sonra mənə verərsən. Amma təəssüf ki, elə şey yoxdur burada. Burada nəsə var, bu nədir? Loot. Onu ver. Buradan belə. Şö, burada heç nə yoxdur. Zato burada yəni normalda bu faydalı lootdur. Sadəcə məndə hər şey vardı ya. Bir dənə dost o bir tərəfdəki lootlara baxmaq lazımdır. O ateş böcəklərinin işarəsinin hamısını götürmək istəyirəm sadəcə. Kim bilir bəlkə nailiyyət aldıq. Kim məncə nailiyyət verməlidir ona görə. Oh, mühtəşəm. Siktir. Mən dedim də bura belə boş ola bilməz. Ha, tık-tıklar da var.
Bəlkə nəsə bir şey eləyək, bəlkə Divijeniya, mən Divijeniya istəyirəm çünki. Az hara gedsən, az. Oo, nə pis elədilər, ala. Ha, adi zombilər imiş ki. Necə də əyləncəli idi, gördünüz? Gördünüz necə də əyləncəli idi? O amıxı öldürmək istəyirəm, məndən asıl deyil. Getdi, hə? Küstü, getdi. Davay, davay, davay elə, patlat. Oh, oh, cındır. Arkamı kolla. Tamam. Məncə də kolla, gözlə. Nə qədəm güllə attım ya onu. Ha, bax. Şu, bu qədəm asan. Asan deyildi əslində, heç özdə. No, yenə də də ya. Birə öldürmək keçdi onu ürəyimdən, ona görə öldürdüm. Belə yoxsa neyin eləməyi? Və gördünüz? Üstündə güllə var hətta. Hop. Əslində, onu öldürmək məqsədin bilsiz nə idi? Mən bura çıxıb baxmaq istəyirdim. Bax, bura işıqlıdır bura. Dedim, bəlkə atəş böcəklərinin nəsə işarəsi var burada. Pram. O da boşuna çıxıbmışam. Başqa bir şey görmürəm. O birisində bir dənə gülləm qaldı. Heyv. Buradan çıx belə. Zombi gözlənilən idi əslində, zombi gözlənilən idi, ona görə təəccüblənmədim. Qabaqda zombi ola bilər, əslində olmaya da bilər. Və mənə bu alov bombasının, daha doğrusu alov silahının nəcəb şeylərini verir? Bunun adı nədir, ala güllələrini, benzinli. Buralarda da əslində, nə ola bilər ki, bəlkə var burada, bir dənə buradan tullanım. Bilmirəm, biz siz adətən oyunlarda belə işıqlandırılmış yerlər olanda orada adətən nəsə olur. Nəsə vacib bir şey olur. Mən ona görə bu işıqlandırılmış yerləri gəzirəm ki, bəlkə işdə birdən loot olar. Bu nədir? Tak, bomba düzəldim bir-iki dənə. İşlətdi yaxı. Qaqraz yerdəki lootları da götürmüş olaraq. Gördünüz? Bir. Söylə bu. Getdik. Belə tapansayla. Başqa nə ola bilər ya buralarda? Evin içinə giriş olsa maşının içinə. Yoxlamaq lazımdır. Mesela taktuk səslər çıxır. Ləzzət eləmir. Xoşuma gəlmir səslər. Ooo, möhtəşəm. Gör, neçə dənədilər özdə. Əz, yaxşı. Üç dənə. Bəlkə öldürək. Öldürməyinə öldürəcəyik, hər halda öldürəcəyik. Sadəcə öldürməyin üsulu var da, bilsiniz. Ox, neçədən güllə işlətdim. Gəl, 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 quzu kəsərəm sənə, gəl. Biri də var. Bax,
Bastım ey gülləleri sağa sola. Eğlence için. Aslında bunları öldürmeye de bilirdim. Qənaət eləyə bilərdim resursa. Qənaət eləmədim. Pox yiyirlər. Öləndə də öləcəyik də yəni. Oyun bizi silahsız... Oyun bizi silahsız, sürsatsız qoymaz ha. O xırt-xırt eləyən səs xoşuma gəlmir. Çox cındırskoy səs çıxarır. Və başqa, orada qapı gördüm. Qapıdan keçməliyi orası şərt. Sadəcə olaraq, ah, kubiklərdir. Mən burası maraqlıdır. Mən görəsən ora getməliyim, yoxsa o qabağa davam eləməliyəm? Qurbağa səsi də o xırr eləyən. Qabağa da yol var burada. Olamaz. Sayıları çok fazla. Hadi devam edelim. Başa düştüm. Başa düştüm. Çoxdular. Mən indi seçim verir. Mən ora gedim yoxsa bura. Qoydan baxım görüm bu tərəfdə nə var. Olmaz ora qaydarıq. Aa, alov silahını ona görə bizə verirdi. Ki gir hamısını yandır. Aydın. Geridə dur. Oy bilə. Ha bu tərəfə get ya ha tərəfə get. Hər iki tərəfdə çoxdular. Çoxlu loot var. Gələ, gəl, çoxdular. Gələ, çoxdular. Bu ya, nə qədəmdilər? Qədəmdilər ə onlar orada. Belə gedək bunu da götür. Aha oradadılar. Bir dənəsi də yekədir. Düz başa düşdüm. Üç dənə. Yaxşı. Gəlin biz sizlə ayıraq. Bununla yandıraq hamısını. Gəlin belə eləyək. Nəcə buna belə sakitlər? Veh. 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 Bunlar burada yatırdılar ki, mən bunları qoymuram yatmağa. Yaxşı, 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 sakitləş, hər şey yaxşı olacaq. Yəni, bir dənə burdu. Bir şey öyle bu. Bayaq bura gəlmək istəyirdik, gələmirdik. Yaxşı, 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 vov, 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 filflo. Filflo, gözdə. Hə, bu bayaqca girişdi. Ha, buraymış. Eh, yaxşı ki bura heç nə işlətmədik. Yəni resurs olaraq asan imiş. Mən də dedim girim hamısını yandırım burada. Bunda yaxşı ki girməmişəm. Bunlar hamısı burada yatırmış. Girdim prosto yatan yerdə hamısını göbərtdim, çıxdım. Burası da bir dənə nüans var. O tərəfdəkin
zombiləri məhv eləməliyəm necəsə, ya da ki azından yol açıb getməliyəm. Hər iki variant çətindir. Hər iki variant çətindir. Bir, iki, üç, dört, beş. Biri takıldayandı, ikisi adı, ikisi de büyük. Başa düştüm. Bir, iki, üç, dört, beş. Apasında, apasında, vəziyyat apasında. Bizsiz nə armaq lazımdır? Yayla hərəkət eləmək. Bir dənə butulkan götür. Siz aradan yekəni də aparmaq lazımdır, xırdaları da. Daha doğrusu birinci xırdaları, sonra yekəni. Yekəni yandıra bilərik. Bizə tərəf getmir. Onun nətər narahat elədiysə yerini dəyişdi. Xoşuma gəlmədi onu orada durmağı. Hapis elə də. O, ümid eləyirəm bizi hiss eləmir. Heç cür. Çünki yaman ora bura gedir o. Yaş ki, buralarda Şuşazadda yoxdur. Deyib bir də eşitdirərdim özümü. O, vabşi, vəziyyət axmaq olardı. Arada gedir. Əslində yekələri ignore eləyə bilərik biz. Yəni yekələrin yanından rahat keçə bilərik. Buradan gəlsin o geçsin. Yekələri bu, əgər ümid eləyirəm ki bu tərəfə çıxmaz. Ayda gəlmə, ayda gəlmə, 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 gəlmə. Mən axı dırıxladım altıma burada. O xırda məni görə bilər. Problem odur. Xırda məni görə bilər. Arxamca düşə bilər. Tak, yeki amıx. Yeki amıxlar mənim işimi yaman çətinə salır. Ay, yox, gözlə. Yekə amıq konkret amıqdır, bax. Qoymur o balacanı öldürüm orada. Pastayla bu tərəfə gəlir. O tərəfdə də biri var, o pisdir. Yenə yoxluyum, bəlkə vurdu, vura bildim. Möhtəşəm. Oy, bəla, burada yaman əziyyətlidir, ha, deyim sizə.
Çok pis vəziyyətdəyim deyimsə. Yaxşı. Gözlüyün necə eləyək burada? Bağ bir daha burada. Burada belə eləyək. Eşitmədilər. Yox. Eşitmədilər. Amıqlara bax. Bəlkə getdilər elə. İkisi de bu tarafa geldi. Ne diyeyim ha bas? Aha. Hayda, amıqlar gördü, amıqlar gördü, amıqlar gördü. Vəziyyət pox, vəziyyət pox. Seni yukarı kaldıracağım. Şu an olmaz, çok fazlalar. Hiss elədim. Hiss elədim. Ay, öpürəm səni. Öpürəm. Öpürəm də səni. Oy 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 eləmin el eləmin el eləmin el eləmin el eləmin bo bo o necə pis varlıqlarsız əsiz ay bo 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 eli koru beni tabii pis oldu baba pis oldu. Biri öldü ha, biri öldü. Biri öldü, güllə götür. Oy, səni cındır ağzımın içinə atma da nə onu. Nanəli saqqızdan zatdan istifadə elə də nə amıq. Oha. Hələ bu xırdalara bax. Oy, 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 oy. Oy, oy, oy. Bu da öldü. Bu da belə. Başqa. Hepsi öldü. Galiba hepsi tamam. Məncə də hepsi tamam. Evet, haqlısın. Daha yarım saatdır bunlarla burada əlləşirik. Hepsi tamam olmayıb, nə olacaq? Götür, yaxşı. Da, gözləyəm nələr götürə bilərəm, təzdən yığa bilərəm. Oxlarımı qaytardım azından bir hissəsini. Dayan, canımı. Doldur canımı. Sonra bu nədir? Bunu da götür. Yandır, yangın şeyləyən bunu da götür. Buna da şükür. Pis deyil. Bu nədir burada? Aha benzin. Oxumu da ver. Burada nəsə var elə bir yerdə. Yox. Yaxşı. Vəziyyətə baxaq. Bundan varımızdır. Çakı düzəldə bilərik. Bu da qırılsa təzdən yaxın döyüş silahını gücləndirə bilərik. Güllələrdən vəziyyət 5-7. Bunu əlimizə alaq. Burada nədir? 8-7 və 200. Pis deyil. Vəziyyət ümumiyyətlə yaxşıdır. Sağıq, əşyalarımız var. Qıtlıq yaşamırıq. Gəl. Eli, çıxaq. Aha. Tamam. Okey. Ümid edirəm daha yoxdur. Ya var. Amıqlardan yenə. Bu ardasa qırılacaq bax. Qız üzməyə vadar eləyəcək qızı. Ya məni. Dikkatli ol, su bayağı derin duruyor.
İşimiz bitince bunu yapabiliriz. Neymiş o? Bana yüzme öğretebilirsin. Ben yüzme istiyorum. Gözüm belki derinliğinde neyse var maraqlı. Kim bilir yani? Hala ki meyit. Balıqlar. Çıxıb da nəfəs al. Bir dənə də. Bu nədir burada? Ayaqqabı. Ha, bu tərəfə keçmək deyir yox da. Mən keçməliyəm o bir tərəfə. Ha. Gel sen kaldırım ya olmur. Bir de burada nesin it o da ha? Buradan çıkabilmirim. Ona ulaşamayız. Ne olsa onda. Nese o çak çak ses çıkır da. Uğuğu ses çıkır. Bilmiyorum o zombi değil mi yok kurbağa. Belki de kurbağa zombi kim bilir. Diğer taraftayım. Kakoy. Tamam, bekle. Nerdivan. Ha, nerdivan görmedim hele ki. Gözü koy çıxım. Ha, bu nerdivan. Gözü az gerilim. Qurbağaymış bu satır ki, zombi değilmiş. No, çok pis ses çıxardır. Ha, buradan. Ha, gel. Kenardan getir. O taraf daha sığ. Aha. Gel de. Ne geçti buralar? Vso. Mən əslində oranı deməyəcəydim sənə gedəsən, no yaxşı eb yox. Burayla gedərdin də. Bu nədir? O, jurnal. İşte bir çizgi roman. Qəşək. Vso, deməli hələ axırıncı deyil. Hələ axırıncı deyil, hələ yenə var imiş. Oradan getməliyəm. Orası məlum. Çömel göre buralarda ne var? Belki de işte bir de nasıl tapmak olur? Bana... Of çok soğuk. Ha sen de girdin suya hal oldu. Buz kimi ben ne bilirdim ben kayf tuturdum burada çimende suyun içine girende. Aha hoşuma gelmir karanlık yerler tabii ki bu ne değil? Evet tamam. Gel hadi. Tamam. Hop. Hiç kapını yoklamadın. Aç şu kapıyı. Ben hiç kapını yoklamadım. Belki açmak olurdu. Gülle. Yaxşı alamet değil ama yine de gülle. Bekle. Eli. Sen iyi misin? Evet. Birazcık şaşırttı. Beni de şaşırttı. Sen öl. Ben bakan kim orada bildim ki nesel pox var. Aha güllelerimiz azdı. Yaxşı vəziyyət deyil. Götür bunu da. İki tane ox attım. Bilmedim de. Hiç ox atan da elimde. Daha doğrusu yay da elimde. Ben iki tane sana attım. Biri deydi az zaman. O. Şey silah sursa düzəldə biləcəyimiz yer. Bu ne? Bu nədir? A, yəqin bütün stanokları tapdığıma görə nailiyyət ola bilər. Bütün bu iş masalarını tapmışam yəqin hamısını. Bunda belə çıxır ki finala yaxınlaşırıq. Tamam, burası iş görür. Nə qədəm götürmüşəm? Məncə çox deyil. 48 deyirəm də çox deyil. Bunları qaldırmışam dibinə qədər. Burada bunu eləyə bilərəm. Kapasite eləyə bilərəm.
Gözlə görüm, yekə silahlardan nə edə bilərəm? Silah doldu. Doldurma hızı. Gəlin bunu eləyək. Silah doldurma önəmli bir şeydir. Hop. Qəşək. Getdik. Silahımız fikir verirsiniz, get-gedə daha motion olur. İşimizi görür gibi. Məncə də işimizi hələ ki görür. O bizə bunu boşuna vermir. Deməli qabaqda nə sapasını şeylər var. Onlarda iş nə yoxdur. Nəysə bilirsiniz, mənə elə gəlir ki, biz finala yaxınlaşırıq, amma final nə qədər olacağı, yəni neçə müddət sonra olacağı bilmirəm. Ola bilər ki, uzaya bilər. Mən isə uzun bölümlərin tərəfdarı deyiləm təəssüf ki. Arada bir dəfə, iki dəfə olur. Ona görə də gəlin belə eləyək. Mən bu bölümü burada bitirirəm. Artıq növbəti bölümdə gedəcəyimiz xəstəxanaya tərəf gedəcəyik. Yəni hara gedəsiksə və ümumiyyətlə burdan sağ qalmağa çalışacağıq burada. Çünki bilmirəm elə vəziyyət nədir. Xatırladım ki, oyun seriyasının sponsoru Kral Games-dir. Kral Games-də PlayStation üçün onlayn şəkildə oyunlar ala bilərsiniz. Daha sərfəli, belə deyim, və istədiyiniz üsulla ödəniş eləyə bilərsiniz. Hətta kriptovaluta ilə belə. Linklər təsvir hissəsində var videosunun, videomuzun. Like atmağı, rəy yazmağı unutmayın. Növbəti videoda görüşənədək.